Sabunçu rayon polis idarəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayonun Zabraq, Bilgə, Bakıxanı, Balaxanı və digər qəsəbələrində narkotik vasitələrin qanunsuz dövriyyəsi, yəni satışı ilə məşğul olan 16 nəfər saxlanılıb. Belə ki, əməliyyat zamanı əvvəlcə narkotik vasitələrin satışı ilə məşğul olmaqda şübhəli bilinən Arzu Əliyev saxlanılaraq Sabunçu rayon polis idarəsinin 15-ci polis bölməsinə gətirilib. Onun üzərində şəxsi axtarış aparılan zaman 1 kilogram 50 gram narkotik vasitə heroin aşkar edilib. Saxlanılan şəxs ifadəsində əsasən rayonun Zabrat, Balaxanı, Bilgə və digər qəsəbələrində narkotik vasitələrin satışı ilə məşğul olduğunu bildirib. Arzu Əliyev narkotik vasitələri onlayn yolla xarici ölkələrdən birində yaşayan narkotik vasitələrin satışını həyata keçirən şəxsdən aldığını bildirib. Mənə qeyd etdi ki, gedərsən WhatsApp-da Zabrata, orada sənin üçün mal qoyacağım, qoyacaqlar. Götürərsən. Getdim götürməyə, birinə götürdüm də. Aralanmışdım ki, polis əməkdaşları məni saxladılar. Dedilər, nədir orada torbanın içində? Bundan başqa Sabunçu rayon polis idarəsinin 15-ci polis bölməsinin əməkdaşlarının keçirdikləri digər əməliyyat zamanı narkotik vasitələrin satışı ilə məşğul olan paytaxt sakini Elxan Zeynalabdinov və oğlu Fərid Zabrat qəsəbəsində saxlanılıblar. Bu şəxslərdən hazır satış üçün qablaşdırılan 11 büküm ümumi çəkisi 15 qram olan heroin, 14 büküm psixotrop maddə metamfetamin və 28 ədəd kibrit qutusunda satış üçün nəzərdə tutulan 71 qram marixuana aşkar edilib. Elxan və Fərid Zeynalabdinovlar ifadələrində Sabunçu rayonunun kənd və qəsəbələrində narkotik vasitələrin satışı ilə məşğul olduqlarını etiraf ediblər. Sabunçu rayon polis idarəsinin əməkdaşlarının həyata keçirdikləri digər əməliyyatlar zamanı rayon ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan daha 13 nəfər İlqar Həsənov, Mahir Əliyev, Famil Əzimov, Fazil Qadimov, Kazım Orucov, Zamin Sadıqzadə, Malik Məmmədov, Tariyel Səlimov, Rəcəb Bağırov, Elçin Əliyev, Nadir Kərimov, İranə Quliyeva və Ləman Abdullayeva saxlanılıblar. Onların da üzərindən külli miqdarda heroin, metamfetamin aşkar edilərək götürülüb. Bu şəxslər izahatlarında narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olduqlarını etiraf ediblər. Faktlarla bağlı Sabunçu rayon polis idarəsində araşdırmalar başlanılıb. Adları sadalanan şəxslər istintaqa cəlb olunublar və barələrində araşdırmalar davam etdirilir. Hazırda narkotik vasitələrin dövriyyədən çıxarılması istiqamətində Sabunçu rayon polis idarəsinin əməkdaşları tərəfindən əməliyyat axtarış tədbirləri davam etdirilir.